İranlılar Azərbaycanlıları sər şəkildə hədələməyə başlayıblar. Konkret az xəbər verir ki, bu barədə dünən axşam Xameneiçi jurnalist Həmid Babayi Facebook səhifəsində video yayımlayıb. Babayi xəbərdarlıq edib ki, Müsavat partiyası Noyabrın 15-də İranın Bakıdakı səfirliyinin qarşısında mitin keçirsə, dərhal aşağıdakı cavab tədbirləri görüləcək. Tehran'da aksiya keçiriləcək. Onun iştirakçıları Azərbaycan səfirliyinə daş atacaqlar. Azərbaycanın Naxtəvan Muxtar Respublikası ərazisindən İranə daxil olan yük maşınlarının sürücüləri öldürüləcək, nəqliyyat vasitələri isə yandırılacaq.